Ötən il qətlə yetirilən tələbənin ölümü ilə bağlı bəzi məqamlar aydın olub. Bu barədə daha ətraflı birazdan təqdim edəcəyimiz xəbərdə. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 15 olan buraxılışını təqdim edirik. Studiyada Bəhsli Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Fransa yay olimpiya oyunlarında medal qazanan idmançılar mükafatlandırıldı. Prezident İlham Əliyev sərəncam imzaladı. Ukrayna yenə Rusiyaya hücum etdi. Ölkənin Müdafiə Nazirliyi hədəf alınan əraziləri açıqladı. Fazil Mustafaya sui-qəst cəhdində təqsirləndirilən şəxslərdən biri ömürlük azadlıqdan məhrum edildi. Məhkəmə digərləri ilə bağlı hansı qərarı verdi? Prezident İlham Əliyev Fransada keçirilən 33-cü yay olimpiya oyunlarında Azərbaycan idmançıları və onların məşqçiləri üçün yüksək nəticələrə görə mükafatların müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən 33-cü yay olimpiya oyunlarında əldə etdikləri yüksək nəticələrə görə Azərbaycan idmançıları və onların məşqçiləri üçün mükafatların məbləği birinci yeri tutan hər bir idmançıya 400 min manat, onun məşqçisinə 200 min manat, ikinci yeri tutan hər bir idmançıya 200 min manat, onun məşqçisinə 100 min manat, üçüncü yeri tutan hər bir idmançıya 100 min manat, onun məşqçisinə 50 min manat müəyyən edilib. Azərbaycan Milli Olimpiya Komandası üzvləri təltif edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sənədə əsasən 33-cü yay olimpiya oyunlarında qazanılmış yüksək nailiyyətlərə və Azərbaycan idmanının inkişafında xidmətlərinə görə 4 nəfər şöhrət ordeni, 1 nəfər 1-ci dərəcəli vətənə xidmətə görə, 2 nəfər 2-ci dərəcəli vətənə xidmətə görə, 3 nəfər 3-cü dərəcəli vətənə xidmətə görə, 7 nəfər 3-cü dərəcəli əmək ordenləri, 2 nəfər isə tərəqqi medalı ilə təltif edilib. Azərbaycan Milli Olimpiya Komitəsi Prezidenti İlham Əliyev Parisdə keçirilən 33-cü yay olimpiya oyunlarında idmançılar və onların məşqçiləri üçün ən yüksək nəticələrə görə mükafatların müəyyən edilməsi haqqında da sərəncam imzalayıb. Sənədə əsasən birinci yeri tutan hər bir idmançıya 200 min manat, onun məşqçisinə 100 min, ikinci yeri tutan hər bir idmançıya 100 min, onun məşqçisinə 50 min, üçüncü yeri tutan hər bir idmançıya 50 min, onun məşqçisinə 25 min manat müəyyən edilib. Komandanın baş məşqçisi idman növü üzrə ən yüksək nəticə göstərmiş idmançıya görə şəxsi məşqçinin aldığı məbləğ qədər bir dəfəlik ödəmə alacaq. Ukrayna Rusiyaya hücum etməyə davam edir. Kursk, Belqrad və Voronej növbəti dəfə PUA-ların hədəfində olub. Rusiya hava hücumundan müdafiə qüvvələri qarşı tərəfə necə cavab verib? Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Ukrayna Rusiya ərazisinə hücumlarını davam etdirir. Rusiya hava hücumundan müdafiə qüvvələri avqustun 13-də Ukraynaya məxsus 14 ədəd pilotsuz uçuş aparatını zərərsizləşdirib. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, hava əməliyyatları Kursk, Belqrad və Voronej səmasında həyata keçirilib. Bundan əlavə səhər saatlarında Kiyevin federasiya ərazisindəki hədəflərə qarşı təyyarə tipli PUA-lardan istifadə etməklə terror aktı törətmək cəhdinin qarşısı da alınıb. Belqrad vilayətinin qubernatoru Vyacheslav Gladkov da Telegram kanalında paylaşım edərək məlumatı təsdiqləyib. Bildirib ki, Ukrayna silahlı qüvvələrinə məxsus pilotsuz uçan aparatın hücumu nəticəsində bir neçə avtomobil vurulub, mülki şəxslər yaralanıb. Gecə ərzində bir neçə dəfə həyəcan təbili çalınıb, raket təhlükəsinin olduğu vurğulanıb. Bu arada Kursk vilayətində raket təhlükəsi də elan edilib. Vilayətin qubernatoru vəzifəsini icra edən Aleksey Smirnov özünün Telegram kanalında məlumat verərək əhaliyə sığınacaqlara getmələri barədə çağırış edib. Amerika Birləşmiş Ştatlarında prezident seçkilərinə hazırlıq davam edir. Ölkə rəhbərliyinə əsas namizədlərdən biri də Donald Trumpdır. Bu günlərdə onun seçki qərargahına kiber hücum cəhdi olub. Bəs bu məsələnin İranla nə əlaqəsi var? Amerika Birləşmiş Ştatları niyə rəsmi Tehranı ittiham edir? İzləyək.
Amerika Birleşmiş Ştatları İranı yenə ittiham edib. Bu dəfə ölkə Tehranı seçki qərargahına kiber hücum etməkdə günahlandırıb. The Washington Post-un məlumatına görə İranla əlaqəsi olan xarici hakerlər Amerika Birleşmiş Ştatlarında prezidentliyə namizəd respublikaçı Donald Trump'ın seçki qərargahına kiber hücum etməyə cəhd ediblər. Bildirilib ki, onlar həm də Amerika Birleşmiş Ştatları prezidenti Joseph Biden'in seçki qərargahına da kiber hücum etməyə çalışıblar. Qeyd olunub ki, Biden kampaniyasının 3 əməkdaşı yarışı tərk etməzdən əvvəl elektron ünvan vasitəsilə aldadıcı məktub alıblar. Müəllifin sözlərinə görə Amerika Birleşmiş Ştatları Federal Tədqiqat Bürosu da həmçinin iki seçki qərargahından məlumat oğurlamaq cəhdlərinin arxasında İranın dayandığına inanır. Amma bu cəhdlər uğurlu olmayıb deyə seçki qərargahından bildirilib. Eyni zamanda hakerlər Trump'ın keçmiş müşaviri Roger Stone'un respublikaçıların seçki qərargahı ilə rəsmi əlaqəsi olmayan e-poçt yazışmalarına da giriş əldə edərək onu manipulyasiya etməyə cəhd ediblər. Xatırladaq ki, bir müddət öncə Politico qəzeti də Trump'ın seçki kampaniyasının xarici hakerlərin kiber hücumuna məruz qaldığını yazıb. Həmin hadisənin arxasında da məhz İran yörümlü qüvvələrin dayandığı ehtimal edilir. İranın yeni prezidenti artıq vəzifələrinin icrasına başlayıb, amma görünür, onu qarşıda çətinliklər gözləyir. Çünki əsas güc Sepahın əlində toplanıb ki, onlar da dövlət başçısının müstəqil qərarlar verməsinə mani olur. Ölkəni istədikləri kimi idarə etməyə çalışırlar. Elə bir müddət öncə Pezeşkanın məni işləməyə qoymurlar ifadəsi də bunu deməyə əsas verir. Üstəlik yeni komandada ilk istefanın, yəni Məhəmməd Cavad Zərifin çox qısa zamanda vəzifədən getməsi Pezeşkan üçün hər şeyin çətin olacağını göstərir. İranın yeni seçilmiş prezidenti Məsud Pezeşkiyan ilk çətin sınağını öz səlahiyyətinin icrasına başladığı gün yaşadı. Andiçmə mərasiminə qatılmaq üçün Tehrana gələn Həmas lideri İsmail Haniyə sui-qəstlə qətli yetirildi. İran hadisə ilə bağlı İsraili ittiham edir. Ancaq İranın İsrailə necə cavab verəcəyi ilə bağlı sual hələ də öz aktuallığını qoruyur. Çünki Sepah və ona yaxın olan mühafizəkarlar sərt xətti, Pezeşkiyan və komandası isə dialoq yolunu təklif edir. Yeni prezidentin komandasında dialoqu təklif edən qüvvələrin başçısı Pezeşkiyanın vise-prezident təyin etdiyi Məhəmməd Cavad Zərif idi. Zərif hələ Həsən Ruhaninin dövründə Xarici İşlər Naziri vəzifəsində çalışdığı zamanda da İranın qərblə dialoqunu dəstəkləyirdi. Məhz buna görə də onun Sepahla bağlı Qüds qüvvələrinin komandanı Qasım Süleymani ilə münasibətləri pisləşmişdi. Keçmiş baş diplomatla generalın münasibətində vəziyyət o həddə çatmışdı ki, Ali lider Ayətullah Əli Xameneyi Prezident Həsən Ruhanidən xarici siyasətlə bağlı məsələləri korrekt etməsini istəmişdi. Sepahın İran daxilində və yaxın şərqlə qurduğu geniş biznes imperiyası nəticəsində güclü maliyyə əldə etməsi İrandakı dini rejimin tədricən öz yerini hərbi rejimə verməsi ilə nəticələnə bilər. Fakt budur ki, artıq kifayət qədər yaşlı olan dini elita nüfuz savaşında hərbçilərə uduzur. Zərifin təyinatı isə Sepahın ciddi narazılığına səbəb olmuşdu. Onlara məxsus olan media qurumları keçmiş baş diplomatın dövründə olan hadisələri işıqlandıraraq onu uğursuzluqda ittiham edirdilər. Eyni zamanda Prezident Pezeşkiyana da güclü təzyiq edilirdi. Dövlət başçısının bir müddət əvvəl məni işləməyə qoymurlar ifadəsi ilə kimə işarə vurduğu da aydın idi. Əslində dini liderə ən başdan Pezeşkiyanın prezident olması sərf edirdi. Bu yolla o hərbi elitanı prezidentlə nüfuz savaşına salaraq hər iki tərəfi zəiflətmək və teokratik hakimiyyətin qorunub saxlanmasına nail olmaq istəyirdi. Xameneyi ortada hakim rolunu oynayır və tərəflərin öz cızdığı sərhəddə mübarizə aparmasına çalışır. Güc hələ ki Sepahın əlindədir. Haniyənin öldürülməsindən sonra Pezeşkiyanın başının İsrailə cavab məsələsinə qarışmasından istifadə edən hərbi elita zərifi aradan asanlıqla çıxara bildi. Bu istifa onu göstərdi ki, Məsud Pezeşkiyan İran tarixində səlahiyyətini ən çətin formada icra etmiş prezidentlərdən biri olacaq. Xüsusilə yeni hökumətin qurulması ilə bağlı onu çox böyük çətinliklər gözləyir. Parlamentə təsdiq üçün təklif olunan yeni nazirlər içərisində ən diqqət çəkən isə Xarici İşlər Nazirliyinə namizəd göstərilən Abbas Əraqçidir. Əraqçı Məhəmməd Cavad Zərif'lə yaxın münasibətlərə malikdir. Onun vasitəsilə Pezeşkiyanın komandasına daxil edilmişdi. O da Zərif kimi İranın Çin və Rusiya ilə arasında məsafə saxlaması və qərblə dialoqa başlaması barədə çağırışlar edir. Hazırda Sepah parlamentdə özünə yaxın deputatlar vasitəsilə Əraqçının nazirliyinin təsdiqlənməsinə çalışır. Bu, İranın qərblə dialoq siyasətini çətinə sala və Pezeşkiyanın xarici siyasət kursunun tamamilə fiyaskoya uğraması ilə nəticələnə bilər. Görünən odur ki, İran hazırda prezident və hərbi elit arasında siyasi mübarizənin meydanına çevrilib. Vəziyyəti tənzimləyən əsas məsələ sadəcə bu mübarizədə hakimin olmasıdır. Xameneyinin öz gücündən istifadə edərək tərəflər arasında balansı qoruyacağı və vəziyyətin çox da nəzarətdən çıxmasına imkan verməyəcəyi aydın məsələdir.
Sabiq deputat Fazil Mustafaya sui-qəsd cəhdi ilə bağlı saxlanılan Emin Əliyarov, Rəşad Əhmədov, Azər Səricanov, İrşad Əsgərov və Səbuhi Şirinovun cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Elnur Nuriyevin sədrliyi ilə keçirilən iclasda onlara hökm oxunub. Hökmə əsasən Azər Səricanov ömürlük azadlıqdan məhrum edilib. Cəzasını həbsxanada çəkməsi ilə bağlı qərar verilib. Rəşad Əhmədov 19 il, İrşad Əsgərov 18 il müddətinə azadlıqdan məhrum edilib. Onlar cəzalarının ilk 5 ilini həbsxanada, qalan hissəsini isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcəklər. Səbuhi Şirinov isə 20 il müddətində azadlıqdan məhrum edilib. Cəzasının ilk 10 ilini həbsxanada, qalan hissəsini isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcək. Emin Əliyarov 4 il müddətində azadlıqdan məhrum edilib. O cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkəcək. Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının birgə keçirdikləri növbəti xüsusi əməliyyat nəticəsində qaçaqmalçılıq yolu ilə ölkəyə gətirilən külli miqdarda narkotik vasitələrin dövriyyəyə buraxılmasının qarşısı alınıb. Nazirlikdən verilən məlumata görə, İmişlidə polis və sərhədçilər tərəfindən keçirilən tədbirlərlə Samit Məmmədov və tanışı Hidayət Rəşidov saxlanılıblar. Sonuncunun idarə etdiyi nəqliyyat vasitəsindən 134 kiloqram marixuana, heroin, tiryək və 1000 ədəd metadon həbi aşkarlanıb. Şübhəli şəxslər narkotikləri şəxsiyyəti istintaqa araşdırılan İran vətəndaşı vasitəsilə İmişli rayonu ərazisində gizlədilən yerdən əldə etdiklərini bildiriblər. Araşdırmalarla Samit Məmmədov və Hidayət Rəşidovun qaçaqmalçılıq yolu ilə narkotik vasitələri sərhədyanı bölgələrdən paytaxta tədarükünü təşkil etməsi məlum olub. Faktla bağlı cinayət işi başlanılıb. Onlar barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Ötən il baş verən 20 yaşlı gəncin ölümü ilə bağlı bəzi məqamlar üzə çıxıb. Belə ki, İdman Akademiyasının tələbəsi olan Hikmət Kərimov 18 yaşlı Fatih Məmmədov tərəfindən bıçaqlanıb. O, xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Bakı Ağır Cinayətlər Məhkəməsində Fatih Məmmədovla bağlı hökm oxunub. Maraqlıdır, o Hikmət Kərimovu niyə öldürüb? 2023-cü il iyunun 24-də Bakı şəhər sakini 20 yaşlı Hikmət Kərimov bıçaq yaraları ilə kliniki tibbi mərkəzə çatdırılıb və orada həyatını itirib. Onun bədən səthində 3 ədəd bıçaq yarası aşkar edilib. Zərbələr onun sol ağciyərini və qarnını zədələyib. Kütləvi informasiya vasitələrində yayılan məlumatlara əsasən, vəfat edən Hikmət Kərimov İdman Akademiyasının 2-ci kurs tələbəsi olub. 1-2 ay əvvəl telefon alqı-satqısı mağazasında işləməyə başlayıb. Polis həmin gecə hadisəni törətməkdə şübhəli bilinən Bakı şəhər sakini 18 yaşlı Fatih Məmmədovu saxlayıb. Nərimanov rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. İstintaqla müəyyən edilib ki, iyunun 23-ü saat 22 radələrində Fatih Məmmədov İsmail Hidayətzadə küçəsində tanışları ilə birlikdə dayanan zaman Hikmət Kərimovun ərazidən keçdiyini görüb. Bir gün əvvəl aralarında yaranmış sözlü mübahisə zamanı Kərimovun ünvanına işlətdiyi söyüşü bəhanə edərək ona dayanmasını bildirib. Üzərində gəzdirdiyi məşət təyinatlı bıçağı çıxarıb, ictimai yerdə tanışının bədəninin müxtəlif nahiyələrinə ardıcıl zərbələr indirib. Bu hərəkəti ilə Fatih Məmmədov zərər çəkmişi qəsdən öldürüb. İş üzrə dindirilmiş Fatih Məmmədov bildirib ki, qonşuluqda yaşayan Hikmət Kərimovla münasibəti yaxşı olub. Hər ikisi narkotik vasitələrdən istifadə edib. Axırıncı dəfə Hikmətlə hadisədən bir gün əvvəl, saat 23 radələrində məhəllədə görüşüb. Marixuana çəkəndən sonra narkotik vasitənin qalan hissəsini öz cibinə qoyub. Hikmət bunu hörmətsizlik kimi qəbul edərək, onu söyüb, çıxıb getməyə tələb edib və boğazından tutub itəliyib. İyunun 23-də Hikmətlə görüşərək, söhbətə aydınlıq gətirmək istəyib. Evdən çıxanda mətbəx bıçağını götürüb. Hikmətin saat 22 radələrində işdən evə gəldiyini bildiyi üçün təxminən bir saat onun yaşadığı məhəllənin girişində dayanıb. Hikmətin gəldiyini gördükdə bıçağı çıxarıb üzərinə gedib və ona zərbələr vurub. Tanışları araya girib onları ayırmağa çalışıblar. Hikmət əlindən çıxaraq qaçıb, ancaq qısa məsafədən sonra yerə yıxılıb. Zərər çəkmiş şəxsin hüquqi varisi İlham Kərimov ifadəsində göstərib ki, oğlu Hikmət idmançı olub, heç vaxt narkotik vasitələr qəbul etməyib. Mümkün deyil ki, o Fatih Məmmədova narkotik maddə versin və aralarında bununla bağlı dava baş versin. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsi bağışlamadığını və ona qanuna müvafiq cəza təyin edilməsini xahiş edib. Son sözündə Fatih Məmmədov əməlindən peşman olmasını bildirib, lakin sonrakı peşmançılığı fayda verməyib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o, 10 il müddətinə azadlıqdan məhrum olunub.
Neftçalada bir ailə geceləri qorxu içində keçirir. Belə ki, rayonun Qırmızı Kənd kəndində Məmmədovlar ailəsinin evi gecələr daşa tutulur. Ailə yaranmış vəziyyətə görə evlərindən didərgin düşmək məcburiyyətində qalıb. Qohumlarının evinə sığınsalar da bu hal orada da onları izləyib. Bəs bu kənddə nə baş verir? Ailə özü bu barədə danışıb. Dedilər ki, yəni evin altına səs gəlir, daş atırlar, polu vururlar altdan qoruyur. Şəxsən mən dün atası gülüyənim, oturmuşdum, altdan qoruyur, sularla nətər vurdularsa, su qatdı qoya çıxıyırım. Birinci dəfə də belə bir şey olur. Mənim 70 yaşım var, yəni eşitliyim bu olub. Neftçalanın Qırmızı Kənd kəndində yaşayan Məmmədovlar ailəsi qəribə hadisə ilə üzləşib. İddiaya görə gecə saatlarında evə daş atılır. Və hər kəs qorxu içindədir. Mən başda idim, vəsələ gəldim, dedilər belə bir şey var. Uşaqla gedim evin altına, gördüm bir də daş deyidi, yuxarı düşdü aşağı. Gecə məsələsi saat 4-dətdə belə taqqıltı olur, səs cəd olur. Ayın ikisi idi, gördüm ağır-ağır küpultu gəlir. Ona görə qorxdum, getdim yoldaşımın bibisi qızını gətirdim, gecə qaldı bizdə. Həmin günü səhərəcən evin dalında arada daşı çırpırlar, dayanırlar. Uşaqla səhərəcən yatmadım. Getdim bibisi qızını gətirdim. Şəndimdə bu səsə görə gətirdim, gecə yatdı, həmin günü ikinci gün olmadı. Üçüncü gün səs bərkitdi. Biz elə bir ayağa durduqca padaloğunu lap vurdular möhkəm. Hebir padaloğu baltağla da, əllə də yox. Ondan sonra qapını ürək eləmədi, qaçma ayarlarını, ayarağını yenə qapını açdım, dala baxa-baxa qaçdım bibisiklə. 4 nəfərdən ibarət ailə yaşayış yerini dəyişəndən sonra müşahidə ediblər ki, bu hal yalnız onların 11 yaşlı qızı Gülər Məmmədovanın olduğu yerlərdə baş verir. Orada el olduğuna dedilər, uşağı o evdən kənarlaşdır. Dedim, gedəyim, bizdə qalaq. 6 gündür burada qalırlar, səhər günü belə oldu. İstirən gecədən beləncə, 2 gündür biz belə gecə səhərəcən yatmadı. Nə yoldaşım, nə qaynım, nə qaynım arvadı, nə uşaqlar. Daşı özüm də gördüm, nətər gəldi, divara dəyir. Bu hadisə Qırmızı Kənd sakinlərinin də təşvişinə səbəb olub. Məsələ ilə bağlı artıq hüquq mühafizə orqanlarına müraciət edilib. Daxili İşlər Nazirliyinin Şirvan regional qrupundan bildirilib ki, qeyd edilən məsələ ilə bağlı rayon polis şöbəsinə məlumat daxil olub və araşdırma aparılır. Belə, hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlardır. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom və Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 66, rəqəmsal yayımda 16 6-cı analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış vermə ilə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.